Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bih nestein. Rabbi yessir ve lat ve essir sahl alayna ya rabb alamin. Rabbi shahl al li sadri ve yessir li amri ve hul alqdta min lisani yafqahu qouli. Başlayıram meherban ve bağışlayan Allah'ın adıyla. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm bizi izleyen tamaşaçılarımıza. Rəbbimizə bir daha sonsuz həmdələr, sənalar olsun ki yenidən, təkrar olaraq boynumuza minnət qoyaraq, ömrümüzdən vəfa qılaraq, bir daha bizi sizinlə bir arada İlahi Rəhmət proqramında Ramazan söhbətlərini etməyə qarşılaşdırdı. Bunun üçün Rəbbimizə nə qədər çox sağ ol desək, təşəkkür etsək, inanın bir o qədər azdır. Əziz tamaşaçılarımız, artıq bir neçə verilişdir biz Qədir gecəsi ilə bağlı danışırıq. Çünki bu gecələr artıq Ramazan ayının bitməsinə Saylı günlər qalmışdı. 20-ci verilişimizdir və 20-ci günümüzdür ki, sizinlə bir aradayıq. Bu nemət əlimizdən çıxır. Əgər bu 20 gün ərzində hələ də layiqincə bu aydan biz istifadə etməmişiksə, bu son qalan 10 günümüzü və qədər gecələrin ən böyük ehtimal olunan bu son onluqda olması ilə bağlı bu gecələrin son dərəcə fərqinə varmalıyıq. Çünki nemət əlimizdən sürətlə gedir. Və günlər, aylar, mübarək Ramazan ayının gəlişi intizarındaydıqsa, artıq bir neçə gündən sonra bu ay, bu rəhmet, bərəkət, məğfurətlə büs-bütün əhatə olunan ay bitməyə, sonlanmağa doğru gedir. Ona görə əziz tamaşaçılar, bu qalan gecələrin, qalan günlərin qədrini bilək. Fırsət bulud kimidir. Buludlar bir yerdə dayanmaz, daima hərəkət edər. Əl-Furas ka sahab İmam Əli -əl (s.ə.) buyurur: "Fırsətlər bulud kimidir." Yəni anidən kölgə düşər və gedər. Ona görə mən öz şəxsimə deyirəm: "Va kəfə billahi şəhidə sözümün səmmiyətinə və dürüstlüyünə uca Rəbbimin şahid olması mənim ən böyük huzurumdur, ən böyük rahatlığımdır. Mən nəinki bu aydan çıxacağam, bu ayı başa vuracağam etiqad düzün deyəm." Mən inanın, inanın, inanın tam səmimiyyətimlə ifadə edirəm, bu günü başa vuracağam. Və ya nəzərimdə danışacağımı tutduğum söz və ifadələri, cümlələri bitirəcəyəmə belə inanam. Yox, çünki ölmə o qədər etiqadım var. Göz qırpımından tez bir zamanda baş verən ölüm səhnəsinə, ölüm hadisəsinə o qədər yaxınlığım var. Yəni nəzərimdə tutduğum cümləni bitirməmiş ifadəm yarıda qala bilər deyə o səbəbdən vaxtı çox qənimətli bilməli. Hətta böyük ariflərdən birinə sual verirlər ki, əgər ömrünün son günü xəbərini sənə versələr, məsələn, bir günün qalıb Həmin gündə nələri edərsən? Adətən belə bir kreativ suallar verirlər insanlara ki, bir gün ölmə qalmış olsa nə edərsən? Biri məsələn borclarımı qaytararam. Xətrinə dəydiyim insanlardan məsələn halallıq alaram. Biri deyir atama-anamama qulluq eləyərəm. Biri deyir övladlarıma vəsait. Hərə müxtəlif bir cavab verə bilər. Amma mənim diqqətimi çəkəcək və təsirləndiyim o alimin sözü olur ki bu təbəssüm edərək deyir həmişə nə edirdim? Sonları edərəm. Deyir necə yani? Deyir mən hər anımı elə hər gün öləcəyim kimi yaşamışam. Mən hələ uzun ömürlü olacam deyə məsələn 38 yaşım var. Hələ cavansan, hələ 60-a, 70-ə qədər yaşaya bilərsən deyə düşüncəsi ilə yaşamam. Təbi ki ömrü verən Allahdır. Amma hər an hər gün ölə bilərəm deyə mən yaşayacağımı düşünmə nəticəsində indi eləyim, sonra tövbə edim vəsər belə yaşamıram. Çünki eynema kuntum yudrikukumul muft. Uzr Rəbbimiz buyurur ki, harada olursunuzsa olun, ölüm sizi tutacaq. Valev kuntum fi burucim müşeyyede. Əgər möhkəm qalaların içərinə oranın nə hava, su, nə də lib yarıb keçə, bilməsə belə ölüm səni orada tutacaq. O səbəbdən məhz bu gecələrdə də biz özümüzə qayıdış, nəfsimizi təmizləmə baxımından özümüzü düzəltməliyik. Mən qısaça olaraq sizə Qədir gecəsinin əməlləri barədə danışacağam. Bildiyimiz kimi Qədir gecəsinin bir neçə əməli var. İlk öncə Qədir gecəsi bu gecə qüsül almaq, paçlıq qüslü. Qüsül alarkən təbii ki onun bir xüsusi duası var və xüsusi duasını bilməyən yaxşı olar ki, Allahım bu qüsüllə mən bu gecə Qədir gecəsinin qüslünü verirəm qurbətən ilallah mənim vücudumu, ruhumu paçlıyaraq, büs bütün günahlarımı bağışlayaraq, bu gecəyə məni günahsız qulun kimi, günahsız bəndən kimi keçirdiyə Allahdan istəyəsən. İkinci qüsül aldıqdan sonra bu gecənin 2 rəkət namazı var. Və qaydası əs-salah, əs-salah, əs-salah İçer hərəkət qədər gecəsi qılıram və yax da bu gecənin namazını qılıram qurbətən ilalla. Demək, hər rəkatda Fatiha surəsindən sonra 7 dəfə İhlas surəsini ə, oxuyaraq və namazı qurtardıqdan sonra 70 dəfə əstəğfurullah və ətubu ilə deyilməsi tövsiyə edilir. Yəni süb namazı kimidir, hər birimizin bildiyi kimidir. Sadəcə fərqi həm surəsindən sonra, Fatiha surəsindən sonra İxlası 7 dəfə deməsi gərəkdir. Namazı da bitirdikdən sonra 70 dəfə əstəğfurullah və ətubu ilə deməsi. Elə ki bunu bitirdi, Qur'anı açıp qarşısına qoyaraq orada Məsum imamlarımızdan gəlib bizə əlimizə çatan bir dua var. Onu oxuyur. Allahumme inni es'aluke bi kitab bi kelmun zəli və mafihi. Ey mənim Allahım, səndən nazil edən kitabın onda olan bütün sənin əzəmətli, gözəl, eyni zamanda ümid ümid verən və qorxudan üç bütün hər bir şeylərə etiqad edərək və səndən istəyirəm ki bu gecə məni cəhənnəm odundan xilas olan, azad olan qullarından qərar ver. Allahumme inni es'aluka bi kitabik el-munzeli və məfihi və fi ismukel azam el-ekber və əsmaukel husna və ma yukhofu və yurca ən təcaaləni min utaqayike min annar. Ey mənim Allahım, məni öz cəhənnəmindən azad edən və oradan çıxan bəndələrindən qərar verdiriyərək. Elə ki bunu oxudu, Qur'anı örtərək Qur'anı başı üzərinə qoyur. Və burada sual yarana bilər ki, Qur'anı niyə başı üzərinə qoyur? Bu həmzi mənada Qur'anın nazil olduğu gecə Qur'anın gəlişini qarşılayaraq: "Allahum, bu Qur'anı nazil etdiyin Bütün qanunları, bütün hökmləri başım üzərində ləbbek deyərək qəbul edirəm. Çünki adətən bizlərdə bir söz deyəndə, bir böyük bir kiçiyə tapşırıq eləyəndə, bir göstəriş verəndə deyir başım üstə və ya gözlərim üstə. Başın üstə məcazi mənada ki, yəni sənin sözün başım üzərində qanundur və keçərlidir və möhtərəmdir. Və bu səbəbdən adətən görürsən, bizim e, uzaq bir səfərə gedəndə, xüsusilə Allah bütün şəhidlərimizə rəhmət eləsin, əskərlərimizi ağla gələr-gelməz xəta bəlalardan qorusun, hərbi xidmətə gedəndə bizim milli mental adət-ənənə olaraq, hətta bəzi hərbi hissələrdə belə and içmə mərasimlərində belə görürsən, e, Quranın altından keçirərək, yəni həm səmavi kitabın əzəmətini qoruyaraq və uca Rəbbimizdən Quran hörmətinə onu əqlə gələr-gelməz xəta bəlalardan qorunmasını istəməkdir. Demək, Quranın başa qoyulması rəmzi mənada Quran hökmlərinin başımız üzərində olmasını Allah'a ifadə etməyimiz mənasındadır. Quranı ə başı üzərinə qoyaraq orada dualar var. Qısası budur ki, Allahım mən bihaqqi hazil Quran və bihaqqi mən ərsaltəhu və bihaqqi kulli mu'minin mahtahtu fihi və bihaqqi ke alayhim fela ahada a'rafu bihaqqika mink. Dua edir ki, Allahım bu Quranın, bu Quranda göndərdiyin və möhtəram insanların hörmətinə büs bütün bunları Çə tərif etdiyin insanların hörmətinə sənin özündən başqa heç kəs sənə layiqincə tanıya bilməz deyə ifadə edirsən və təbii ki hər bir kəs Allahı öz tutmu qədəri, öz zərfiyyəti qədəri tanıdığı üçün Allahdan bu duaları edib və acizana etiraf edirsən ki Rəbbim səndən səni tanımağını istəyirəm özünü mənə tanıd deyə və mən səni tanıya bilim, səni dərk edə bilim elə ki, bunları ə, oxunun və orada hər kəsin ənənəvi bir bildiyi bir məsələ var. Bikəya Allah deyərək ə, Allahı Allaha an verirsən, yəni Allahı öz adına, sonra 14 məsumun adına Bikəya Allah, bi Muhammədin, bi Aliyn Bi Fatimə bil-Həsən bil-Hüseyn biAli ibn Hüseyn biMuhammed ibn Aliy biCaəfar ibn Muhammed və biMusa ibn Caəfar biAli ibn Musa və biMuhammed ibn Aliy bil-Həsən ibn Aliy və biAli ibn Muhammed bil-Hüccə sonda 12-ci məmmun adını çəkərək bu ə, hər birini 10 dəfə deyirik və orada tövsiyə olunub elə ki bunu dedik, bitirdik. Bu gecənin ə, əməllərindən biri də oyaq qalmaqdır, əhyə saxlamaqdır və oyaq qalaraq bu əməlləri edib və 100 dəfə əstəğfurullah və ətubu ilə və bitirdikdən sonra 100 dəfə Allahumme elən qətələtə əmiril müminin. Allahım, müminlərin əmiri Əli əleyhissalamın qatillərinə lənət etdiyərək bu gecənin əməllərindəndir. Çünki məs bu gecə Əli Əleyhissalamın da zərbətləndiyi gecədir. Allahdan diləyək Allah bu əməllərin hər birini gözəl bir şəkildə, ali şəkildə etməyi hər birimizə müvəffəq eləsin. Allah tutduğumuz orucuları, qıldığımız namazları, etdiyimiz duaları qəbul eləsin. Amin ya Rəbb el âmin.